Təxminən bir saat bundan əvvəl Cəlil-Məmməd Quluzadə küçəsində eyni 22 metr olan yolun bu hissəsində çökmə hadisəsi baş verib. Hadisə şahidlərinin verdiyi məlumata görə çökmə hadisəsinə səbəb burada aparılan qazıntı işləri olub. Variant yoxdur, ora girməlisən, ya maşını əzməlisən. Avtomobilə bir avtomobil biraz altı bəli də. Süs belə altı ona nə deyirlər? Aşağısı da əzilir. Nə dadın var? Sənə baxın, nədir karterdi, nədir onu dedə. Nəyim var, nə nədir? Altın da o Allah qoysa sabah biləcəm də yağız adam. Zərər miqdarı nə qədərdir? Nə deyim məsələn. O ancaq usta bilə bilər də, hər cür usta. Səndən başqa, bir də ki, qardaş, burada sən gördün bu hadisəni. Mənim arxamca 3-4 dənə maşın gəldi, onlar mənim maşımı gördü, tullandı, belə-belə reskamsız tormuz verdi, daba belə bir şey. Bəs sən yola deyəsən nişan düzmüşdün? Bəli, orada sağda nişan var idi, 2-3 dənə, heç qoydum yolun ortasına, heç amma necə deyim, girməsin, əzilməsin, heç kimə xəta gəlməsin. Ay yaşa. Sən şunu da çəkərlər. Acar onun sözünü yəni gördü. Bu maşın Ay sağ ol, gördün nə verirsən?